Ümid edirəm ki, keçən dəfəki videodan sonra daha rahat, daha azad hiss edirsən, hər nə qədər ağrılı olsa da. Şərhləri oxudum keçən videonun və gördüm ki, nə qədər izləyərkən belə nə qədər ağrılı olub. Hansı ki, tamamilə haqq verirəm, doğrudan da çox çətindir, çox ağırdır. Amma keçən dəfə dediyim kimi, buranın bir çıxış yolu var və çıxış yolu əslində daha çox görməkdir, daha çox anlamaqdır, hiss olaraq yaşamaqdır, hansı ki, sən artıq yaşayırsan. Hətta bu videoda da yaşayacaqsan. Bizim bu videoda eləyəcəyimiz şey bilirsən nə olacaq? Keçən dəfə öyrəndiyin o tərəf var idi, hansı ki kimliyini bastırırsan və digər tərəfdən həyata davam eləməyi seçirsən. Həmin o tərəfi, o codependent adlandırdığımız tərəfi öyrənəcəyik. Onu daha yaxından tanıyacağıq. Başqa sözlə desəm, əslində səni daha yaxından tanıyacağıq. Hansı ki o sən bəzən fədakardır, bəzən qurbandır, bəzən qəhrəmandır, bəzən nədənsə asılıdır. Bu, siqaret ola bilər, yemək ola bilər, narkotik vasitələr ola bilər, hətta digər münasibətlər digər insanlar da ola bilər. Yəni, bizim çox görməyimiz səbəbi ilə normalımıza çevrilmiş, amma heç də normal olmayan, əksinə qeyri-sağlam olan rollardan, rollarımızdan danışacaq. Bu rollara keçməmişdən öncə, mən sənə bir şey xatırlatmaq istəyirəm, çünki bu rollarda çox güman ki, özünü görəcəksən. Bəlkə bir rolda görməyəcəksin, hətta bir neçə rolda eyni anda özünü görəcəksən. Və yaxud da ola bilər ki, həyatının bir dövründə bir roldaydın və digər bir dönəmində tamam başqa rolda özünü görmüş olacaqsan. Birinci, bunu başa düşmək lazımdır ki, bu normaldır. Biz eyni anda müxtəlif rollara, həmin tərəf olaraq müxtəlif rollara bürünə bilirik. Amma ikinci və ən əsası, həmişə bunu yadında saxla ki, bu rolları seçməyin heç də təsadüf deyil. Özünü qorumaq üçün bu rolları seçmisən və yaxud da hələ də seçirsən və sözün yaxşı mənasını istifadə edirsən. Bu rollar olmasaydı, həyatıma necə davam eləyəcəyimi də bilməzdim bəlkə. Bu rollarla sağ qalmışsan, bu rollar sənin qoruma mexanizmində. O qədər ehtiyacın var idi ki, bu rollara, bu rollar olmadan heç nə eləyə bilməzdin. Və yaxud da hazırda bu rollar olmadan heç nə eləyə bilmirsən. Və bu tamamilə başa düşüləndir, bu tamamilə anlaşılandır. Gəl rollarımızı tanıyaq bir yerdən. Bunlardan ən geniş yayılmışı qurban roludur. Hətta məndən videolar istəyirsiniz qurban psixologiyasına aid video çəkin deyə. Qurban psixologiyası dediyimiz əslində qurban roludur. Və bu qurban rolu həmin tərəfin, o bölündüyümüz an özümüzü bastırıb digər tərəfi ortalığa gətirdiyimiz o codependent adlandırdığımız tərəf var, onun girdiyi roldur. Özünü qorumaq üçün, özünü qorumaq üçün. Bu qurban psixologiyası elə bir roldur ki, sən bu rola girəndə insanlar sənə daha qayğı ilə, daha anlayışla, daha empatiya ilə, empatiya hissi ilə özlərini sənin yerinə qoya bilməklə yanaşırlar. Və sən normalda insanlardan bu yanaşmanı ala bilmədiyi və görə, bəlkə zamanında ala bilmədiyi və görə ki, bəlkə valideynlərdən bunu ala bilməmişsən, anlayışı, sevgini ala bilməmişsən, məsələn, normal yolla. Heç nə olmadan, məsələn. Bunun normal yolla ala bilmədiyi və görə zamanında, sonra da normal yolla ala biləcəyi və inanmadığı və görə həyatının digər dövrlərində düşünürsən ki, sadəcə və sadəcə qurban roluna girərək insanlarla əlaqə qura bilərəm. İnsanlar mənlə əlaqə qura bilərlər. Mən insanlardan qayğını ala bilərəm, anlayışı ala bilərəm. Çünki başqa cürə mümkün deyil. Görə bilirsən bunu, rollarımız insanlarla əlaqə qura bilməyimiz üçündür. Çünki normal halda normal əlaqəni qura biləcəyimizə inanmırıq, təbii ki, yaşadıqlarımızdan dolayı. Əgər uşaq olaraq sənin üçün nələrlənsə baş eləmək doğrudan da çətin olubsa, baş eləyə bilməmsənsə, həqiqətən baş eləyə bilməmsənsə, o zaman qurban psixologiyasına girirsən, qurban rolunu seçirsən. Fikir ver, qurban psixologiyasında olan insanlar doğrudan da nələrlənsə baş eləyə bilmirlər. Hətta daha sadə olsun deyə belə izah eləyim. Bir uşaq düşün. Bu uşaq çox adi bir şey ola bilər, baş eləyə bilmir. Paltar geyinməlidir məsələn, paltarın geyinə bilmir və o emosiyaların əlində qalır. Hansı ki,
o çətinlik qarşısında bəlkə özün itirir, bəlkə qəzəbli hiss eləyir, bəlkə çaşır. Və bu bunlarla baş edə bilmir sadəcə. Bu valideyn orada deyil ona kömək eləmək üçün və yaxud da valideyn oradadır amma deyir ki, məsələn, özün geyin, sən heçə bacarmırsan və s. və s. Bu bacarmamaq hissi qurban psixologiyasının ana temasıdır deyə bilərəm. O qədər o bacarmamaq hissi ilə üzbəyüzsən ki, hətta qurban psixologiyası mən deyərdim ki, emosiyalarını tənzimləyə bilmirsənsə, bu səni birbaşa qurban roluna aparır. Çünki uşaqsan, bunu mütləq şəkildə anla, uşaqsan və emosiyalarını tənzimləyə bilmirsən, nələrinsə qarşısında çətinlik çəkirsən və bu çox normaldır, bu hissəsi normaldır. Amma orada kömək ala bilmirsənsə bu və ya digər səviyyədə avtomatik olaraq bacarmıram duyğusuna girirsən. Bəlkə də valideynin sənə məhz sən bacarmayanda məcbur belə olsa, yəni sən bacarmayanda kömək eləyirdi, kömək əlini uzadırdı. Aydı halda bəlkə sən öz başına qalırdın. Və bilirsən, uşaq üçün öz başına qalmaq bir yerlərdə çox təhlükəli gəlir. Çox-çox təhlükəli gəlir. Və belə olan halda içində mən bacarmıram deyə bağıran, çölündə bəlkə kömək istəyə bilməyib, bəlkə kömək alacağına inanmayıb, qurban rolunda səsə çox güman ki, kömək alacağına da inanmırdın ki, haqlısan, əvvəllər kömək ala bilməmsən. Nəticə olaraq, o bacarmamaq roluna bürünmək. Bax, bu baş verib. Qurban rolu bacarmıram inancına bürünməkdir əslində. Çünki həqiqətən də bacarmadığın anlar olub və kömək ala bilməmsən və buna inanmışsan, mən bacarmırama inanmışsan, çox dərindən inanırsan bəlkə də. Bəlkə bütün olaraq inanmırsan, amma hansısa məsələlərdə inanırsan. Və nəticə olaraq bu bacarmıram inancı ilə irəliyəndə həyatda səndə yetişkin olaraq da irəliləmək çox çətin olur. Çünki yetişkin olaraq bir çox şeylərlə baş eləmək məcburiyyətində qalırsan, bu həyatın normal parçasıdır. Çox adi şeylərdən danışıram. Qazın pulunu ödəmək məsələn, işığın pulunu ödəmək və yaxud da işdə professional münasibətlər qurmaq, qonşu ilə danışmaq, hər şey bura aiddir. Və sən o bacarmıram duyğusu ilə o qədər bütünləşirsən ki, onu mənimsəyirsən. Bacarmamağın gətirdiyi digər düşüncələr də var. Yəni, bacarmıram sadəcə bacarmıramdan bitmir. Mən həssasam, mənə hər şey təsir eləyir, mən gec qavrayıram, məndə birinci dəfədən heç nə alınmır və yaxud da mən utancağam, mənim bir şey öyrənməyim üçün çox vaxt lazımdır və s. və ilaxır şəklində müxtəlif düşüncələr bu bacarmamaq düşüncəsini izləyir. Və sən o bacarmamağın içində üzdükcə onu daha çox mənimsəyirsən və qurban psixologiyasına, qurban roluna daha çox girirsən. Çünki qurban rolunda olanda heç kim səni qınamır bacarmadığına görə. Əksinə, hamı sənə sahib çıxır, hamı sənə empatiya göstərir, hamı səni başa düşür. Və ən əsası yenə deyirəm, bacarmadığına görə qınamır, mühakimə olunmursan. Özün haqqında sanki çoxdan daşlaşmış inanclar, çoxdan inandığın və heç vaxt dəyişəcəyinə inanmadığın bu etiketlər var. Onlar sadəcə düşüncələrdir və düşüncələr həmişə dəyişir. Görəsən, bacarmaq necə bir duyğudur? Burada önəmli bir şey danışmaq istəyirəm. Keçən videoda danışdığım o bölümə var idi, əsl özü bastırırsan və digər tərəfinə yaşamağa başlayırsan. Mən sənə rolları ona görə izah edirəm ki, bu codependent tərəf olaraq, yəni həyatı yaşamağa davam edən tərəf olaraq, sən bəli bu qurban rolunu götürmüşsən və bacarmayacağım, yəni sənin bütün varlığına çevrilib. Amma sən bilirsən bir yerlərdə bundan çox daha artıq olduğu. Sən bilirsən bacardığını, amma sanki onu tapa bilmirsən. Ola bilərmi ki, əslində o bildiyin şey bastırdığında gizlidir?
Mənim səndən istədiyim şey, bəli, codependent tərəf olaraq biz onu tanıyırıq. Məsələn, qurban rolunu seçmişsən, haqlısan, bu şəkildə həyatda qala bilərdin. Çünki ən çox bunu təcrübə eləyirdi. Məsələn, bacarmamaq duyğusu ən çox təcrübə eləyirdi. Mənim səndən istədiyim şey, o bastırdığın kimliyin var, o sənin öz mənin, onu bir bastırdığın yerdən çıxardıb baxmağındır. İçimə baxmağımdır, özümə baxmağımdır. Burada səndən bir şey paylaşmağı çox önəmli hesab eləyirəm. O da bilirsən nədir? Səndən uşaq vaxtı da hər şey qaydasında idi. Yəni, o uşaqla o bastırdığın tərəf var, onunla, həqiqi kimliyinlə, hər şey yaxşıdır. Belə izah eləyim. Uşaq düşün, indi qurban rolu üzərindən getdiyimizə görə qurban rolu üzərinə də izah eləyəcəm. Uşaq paltarın geyinə bilmir. Balacadır, məsələn, paltarın geyinə bilmir. Və haqlı olaraq məyus hiss eləyə bilər, qəzəbli hiss eləyə bilər, çaşqın hiss eləyə bilər, qarışmış hiss eləyə bilər, həddindən çox yüklənmiş hiss eləyə bilər. Bax, bu hadisə baş verəndə bütün olursan. Bu hadisədə bütünsən. Və uşaq olaraq o hissləri keçirtməyin o qədər təbiidir ki, o qədər normaldır ki. Bunun normalı odur ki, sənə kim ki baxır, kim ki sənin qeydivə qalır, bu valideyn ola bilər, nənə baba ola bilər. Sənin mühakimə eləmədən sənin uşaq olduğu və bu şəkildə paltarını məsələn geyinə bilmədiyi evində, bu hissləri keçirtmək evində normal olduğun bilib sənə o tərəfdən yaxınlaşsın. Məsələn, qayğı ilə paltarını geyindirə bilər və yaxud da qayğı ilə sənə kömək eləyə bilər və yaxud da qayğı ilə sənin yanında dura bilər və səni qınamadan, əksinə anlayış göstərərək bunun normal olduğu mesajını ötürə bilər sənə. Yəni, bu olmayıb. Bunlar olmayıb. Və bunlar olmadığına görə zamanla, dəfələrlə, digər şeylər olduğuna görə bölünmüsən, digər şeylər olduğuna görə düşünmüsən ki, bacarmırsan, digər şeylər olduğuna görə utanmısan və özünü gizlətmirsən və onlar necə istəyirsə o şəkildə yaşamağa başlamışsan. Yaralı olmayan heç kim başqa birini yaralaya bilməz. Yəni, mən sənin əslində valideynlərimi də başa düşürəm. Yəni, bu onların özü nasıl deyildi, bəlkə bu şəkildə böyüdülüblər. Yaraları var yəni. Amma burada sən müxtəlif hisslər keçirdə bilərsən öz valideynlərin haqqında. Onları qınaya bilərsən, günahlandıra bilərsən, valideynlərə qəzəbli ola bilərsən və bu səni heç bir pis insan eləmir. Bunlar sənin haqlı olaraq keçirdiyin hisslərdir və şəfalanmağın yoludur. Və narahat olma, o hisslərdə də qalmayacaqsan müəyyən müddətdən sonra. Dediyim kimi, bu şəfalanmağın sadəcə, necə deyim, bir periodudur. Və bunlar həqiqətən şəfalananda bu hisslər hansı ki sən valideynlərimə qarşı hiss eləyirsən, valideynlərimə qarşı onsuz da bu hissləri hiss eləyirsən daxilində bir yerlərdə, sadəcə indiyə qədər özünə icazə verməmsən. Mənim dediyim odur ki, bir icazə ver gör necə hiss eləyirsən, hətta burada terapiya almağı çox önəmli hesab eləyirəm, kimsə səndən o yolu gedə bilsin, getsin deyə, yəni bu çox yaxşı olar. Amma başa düş ki, bu hisslərin normaldır və bu demək deyil ki, sən valideynlərimə hörmətsizlik edirsən. Bunlar sənin haqlı olaraq keçirdiyin hisslərdir və şəfalanmağın üçün bu hissləri görməyin də şərtdir. Bu hisslər çıxdığında, məsələn, valideynlərə qarşı qəzəbli olduğunda bunu necəsə göstərmək istəyə bilərsən və yaxud da bunu necə sona bildirmək istəyə bilərsən, hətta şüurlu şəkildə yox, şüuraltı hərəkətlərin dəyişə bilər valideynlərimə qarşı. Bu şeylər gözlənilə biləndir, amma bunların da fərqində ol. Ol ki, seçimi eləyə biləsin. Məsələn, sən hazırda elə situasiyada ola bilərsən ki, valideyninlə oturub danışa bilərsən bunu və bəlkə elə situasiyada ola bilərsən ki, sən valideynlərindən bu dəqiqədə asılısan və sənin valideynin və hər hansı tərs davranmağın sənin üçün təhlükə ola bilər. Və yaxud da sən bu dəqiqədə situasiyada ola bilərsən ki, sən terapiya almağa başlaya bilərsən, hansı ki, çox daha rahatlaşdırar prosesi. Yəni, mən sənin vəziyyətini bu dəqiqə bilmirəm. Mənim bildiyim şey və sənə tövsiyə elədiyim şey, hər nə hiss keçirdirsənsə, özünlə səmimi olmağında, özündə bunu görməyində. Amma bu hissi görəndən sonra necə reaksiya verə bilərsən? Yəni, orada o filtrların ola bilməyidir. Dediyim kimi,
Belki valideyninden danışabilirsin ve bunu hislərimi bildirə bilərsən və bəlkə valideyninlə bunun söhbətini belə eləyə bilmərsən. Bu artıq sənin məsuliyyətində olan yerdir ki, dayan. Okey, mən belə hiss eləyirəm, mən özümə qarşı səmimiyəm. Və bundan sonra nə olacaq? Və yaxud da nə baş verir? Mən burada nə edeyim? Bu artıq sənin cavab verə biləcəyin suallardır vəziyyətdə. Bilirsən, codependency haqqında, yəni bu bütün bunlar haqqında əslində birinci kurs olaraq başlayacaqdım. Sonra isə istədim ki, bütün bu məlumatları hamı bilsin və bu məlumatları verməyə də davam edəcəm. Amma daha dərindən və birlikdə də işləmək istəyirəm. Elə kurs olaraq, hansı ki, qrup terapiyasıdır mənə görə. Həmin kursa qoşulmaq üçün də aşağıda əlaqə nömrəsi yerləşdirəcəm və sənlə birlikdə işləmək çox xoş olar, deyə düşünürəm. Amma olar ki, kursa qoşula bilmərsən, təbii ki, kursda daha dərin işləyəcəyim, mən orada olacağım, amma qoşula bilməsən, o zaman bunu yadında saxla. Harda uşaq vaxtı bacarmıram, çox yüklənirəm, alınmır, kimi düşüncələrinin olduğu o senarilərin var, xatirələrin var və yaxud da xatirələr xatırlamırsansa, hisslərin var. Onlarla əlaqə saxlamağa çalış. Bunu özümlə görüşürəm yönləndirməsi ilə eləsən, çox daha yaxşı olar. Hansı ki, bu da mənim tərəfindən hazırlanan bir yönləndirmədir. Üzləşmə prosesini yönləndirən bir işdir. Və bunun xeyri oradadır ki, sən həmin duyğularda qalmırsan, çıxırsan. Sadəcə otur və həmin hisslərlə qal. Bu hisslər səni necə hissələtdirir? Harda bacarmayacağını düşünmüşsən, harda həqiqətən bacarmayacağını görmüşsən, hiss eləmişsən. Həmin o tərəf, həmin o sən, onu görməyi istəyirəm. Onun necə hiss eləyib, nə düşündüyünü görməyi istəyirəm. Hansı vəziyyətdə qalıb, nəyə ehtiyacı var idi ki, qurban ruhunu seçib. Bunu görməyi və amma əsas da anlamaq istəyirəm. Anlayış, öz sevginin əsasıdır çünki. O yaşanmışlığı, o düşüncələr və o hisslərimi görəndən sonra da özümə baxmaq istəyirəm. Görürsən, hazırda niyə qurban roluna girməyə ehtiyac duyursan? Görürsən, hazırda nəyə ehtiyacın var? Və görürsən, hazırda qurban roluna girmədən ehtiyacın olanları necə ala bilərsən? Ümumiyyətlə, müqavimətin var mı buna? Yəni, qurban rolunda olmasam, heç cürə ehtiyacım olan şeyləri ala bilmərəm deyə bir düşüncən var mı görəsən? Varsa, hansı şəkildə nə düşünürsən, bunları yaz. Bu elə bir şeydir ki, biz sadəcə bunun haqqında danışa bilmərik. Sənin həqiqətən də bundan üzləşməyin, özündən qalmağın, bunları görməyin, bunun üzərinə doğrudan da işləməyin lazımdır. Və hazır olan da bunu elə təbii ki də. Burada belə bir şey də var, qurban psixologiyasına aid. Qurban rolundasansa bacarmadığını düşünürsən. Hazırda bacarmamaq barəsində nə hiss eləyirsən, nə düşünürsən, bunları yazmağımı istəyərdim və əllə yazmağımı istəyərdim, çünki beynin işləsin və ruhun ortalığa çıxsın. Bir zaman özüvə bacarmıram deyə bir etiket yapışdırmışsansa ki, doğrudan da bacarmadığın, amma uşaq olduğun üçün bacarmadığın şeylər, bəlkə öyrədilmədiyin üçün, bəlkə sevgi və qayğı ilə yanaşılmadığın üçün, o bacarmadığın şeylər var, bacara bilmədiyin şeylər, hansı ki, indi sənin kimliyin parçasıdır. Onlar dəyişə bilər. Bacarmaq duyğusunu hiss eləyə bilərsən, bacarmaq hissini təcrübə eləyə bilərsən. Təbii ki, bunun üçün özünə zaman verməyin şərtdir və özünə anlayış göstərməyin şərtdir. Bilirsən, nəyə qayıdır bu? Çox öncələri o uşaq tərəfin var, hansı ki o uşağın ehtiyacı var idi, məsələn, bəlkə sevgi ilə nəyisə öyrədilməyə, bəlkə qayğı ilə yanaşılmağa, onu artıq sən indi özü eləyəcəksən. Məsələn, təzə nəyisə başlayırsan və 100% içindəki tərəf deyəcək ki, təzə fransız dilini öyrənirsən, məsələn. Və təbii ki, içindəki tərəf deyəcək ki, tətiklənəcək, yəni, yox, alınmır, mən onsuz heç nə eləyə bilmirəm və s. və s. Və o vaxtında orada olmayan valideyn, artıq o nənə baba kimdirsə, sən necə istəyərdin o olsun, sən indi o olacaqsan və bunu dayanmadan eləyəcəksən və bu çox normaldır, bunu dayanmadan elədiyin. Məsələn, dediyim ki, fransız dilini öyrənirsən və sənin düşüncələrin varsa ki, mən bacarmıram, mən onsuz da bacarmıram və s. və s.
Necə istəyərdi səndən o uşaq olsaydı, sən necə istəyərdin səndən davranılsa? O olsa necə olardı? Tutalım ki, sən istəyərdin ki, sənə qayğı ilə yanaşılsın və sən özün-özünə bunu deyə bilərsən. Yəni, o uşaqla danışırmışcasına. Mən bilirəm ki, sənə çətindir, məsələn. Mən görürəm ki, sənə çətindir və yaxud mən görürəm ki, mənə çətindir. Amma düşünürəm ki, mən özümə zaman verə bilərəm. Nəticə itibarilə, mən fransız deyiləm, bəlkə Fransada yaşamamışam. Bəlkə ümumiyyətlə başqa dil bilmirəm. Yəni, hansı dili öyrənməyim üçün 100% anlayış lazımdır və yoxlamamışamsa bacarmadığımı hardan bilim? Və s. şəklində, indi sən bunu daha yaxşı bilirsən, özünlə, o uşaqla, əslində özünlə daima danışmaq. Bunun çıxış yolu budur. Bu sənə çox şey gələ bilər ki, necə yəni hər dəfə mən nəyisə bacarmadığımı düşünəndə və qurban roluna girmək istəyəndə bunu eləyəcəm. Bəli, bunu eləyəcəksən. Və bu mənə çıxardacaqmı vəziyyətdən? Bəli, çıxardacaq. Çünki qurban roluna ailə fransız dilini öyrənməkdə, məsələn, necə girirsən qurban roluna, məsələn? Yox, mən bilmirəm necə öyrənmək lazımdır. Yox, məndə pis alınacaq. Düzdür? Və yaxud da mən heç vaxt native speaker kimi danışa bilməyəcəm. Yəni, fransızların özləri kimi danışa bilməyəcəm deyə düşünə bilərsən. Və hər dəfə bu düşüncələr gələndə buna reparenting deyirlər psixologiyada, yəni özün özünə valideynlik eləmək. Hər dəfə bu düşüncələr gələndə necə valideynin olmağını istəyərdin? O valideynin səsi ilə, o valideynin sözü ilə özünlə danışacaqsan. Və sən bunu normalın halına çevirdikcə yeni valideynin səsi, sözləri, səs tonu hətta hissləri sənin iç səsinə çevriləcək. Çox önəmli bir nüans da burada deyim. Bilirsən sən nəyə görə hələ də qurban psixologiyasındasan? Çünki sənin içindəki səs, sən məsələn özün-özünə deyirsən ki, mən bacarmaram və sər və sər. Çünki sənin içindəki səsin, iç səsin, içselləşdirdiyin səsin daha doğrusu sənə deyir ki, sən onsuz da bacarmarsan, sən elə belə olmuşsan da, sən 10 saada öyrənirsən, cəmaatın uşağı və sər və sər. Məncə artıq başa düşürsən nə baş verir. Biz adətən içselləşdirdiyimiz səsləri eşitmirik. Onlar arxa fonda olur. Biz adətən öz səsimizi eşidirik və öz səsimiz bizə desə ki, mən bacarmıram. Biz düşünürük ki, biz bacarmırıq. Amma bu cür dediyim yolla reparenting eləyərək, yəni yenidən özünə valideynlik eləyərək, elə bil ki, uşaq böyüdürsən. Və bu çox əladır, çünki təsəvvürlə özün-özünü böyüdürsən. Özün-özünü böyüdürsən və bir yerdən sonra sən görəcəksən ki, sən artıq böyümüsən, sən artıq sağlam yetişkinə dönüşmüsən. Və bu o qədər mükəmməl hissdir ki və möhtəşəm hissdir ki, çünki özün-özünü istədiyin şəkildə böyüdürsən. Wow. Əslində, mən düşünürdüm ki, bu videoda bütün rollar haqqında danışacağım, hansı ki 7, 8, bəlkə 9-sunu paylaşa bilərəm. Amma elə alındı ki, yəni video çox uzun olacaq, ona görə bu videoda sadəcə qurban psixologiyası haqqında danışdım. Gələn videoda baxarıq, bəlkə gələn videoda yenə də bir rol haqqında danışarıq və yaxud da müxtəlif rolları danışarıq. Bunu indi bilmirəm, amma indi sadəcə və sadəcə bu videonu sənə verə bilirəm. Hansı ki, düşünürəm ki, sənə çox kömək olacaq və digər rolları da anlamaqda, digər rollarda da özünü görməkdə və ondan çıxmaq şəklində sənə kömək eləyəcək. Hələlik isə bu qədər. Özünə yaxşı bax, gələn dəfə görüşərik. Gözəl həyatlar.